Müdafiə Sənayesi Nazirinin mavini Tofiq Rəfiyev vəzifədən azad olunub, bu barədə müvafiq sərəncam imzalanıb. Vəzifəyə hələlik yeni təyinat olunmayıb. Qeyd edək ki, Tofiq Yusifoğlu Rəfiyev Azərbaycan Prezidentinin 15 dekabr 2006-cı il tarixli sərəncamı ilə Müdafiə Sənayesi Nazirinin mavini təyin edilmişdi. Bakı Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunda təmir işlərinə başlanılıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin müdaxiləsi ilə sözü gedən yol boyu təxirəsalınmaz və kompleks tədbirlərə start verilib. Təmir bərpa işləri yolun Şabran rayon ərazisindən başlayaraq Siyazən və Xızı rayonlarını keçməklə Bakı şəhəri istiqamətində aparılır. İşlər yolu 130-53-cü və 28-16-cı kilometrli hissəsində aparılmaqla 200 min kvadrat metrdən çox sahəni əhatə edir. Malik Ağayev ölkə rəhbərliyinə etdiyi müraciətdə Nizami rayon icra hakimiyyətinin başçısı Arif Qasımovun göstərişi ilə ona məxsus olan əmlakın dağıdıldığını iddia edib. O qeyd edib ki, Nizami rayonunun Rüstəmov küçəsində rəsmi olaraq texniki pasport və çıxarışı olan 21 kvadrat metr qeyri-yaşar sahəsi ona xəbərdarlıq edilmədən icra başçısının göstərişi ilə sökülüb və ona 35 min manat dəyərində maddi ziyan vurulub. Bakının Yasamal rayonu Mirzağa Əliyev küçəsi 150 ünvanında yerləşən yaşayış binası sökülür. Bu barədə binada yaşayan sakinlər məlumat verib. Onların sözlərinə görə binanın qəzalı vəziyyətdə olduğu bəhanə edilərək sakinlər təxliyə edilib. Bildirilir ki, Yasamal rayon icra hakimiyyətindən binanın sökülməsi üçün onlara heç bir sənəd təqdim edilməyib. Həmçinin mənzillərin ərazisi ölçülməyib. Sakinlər 1 kvadrat metr üçün onlara təklif olunan 1500 manat dəyərində kompensasiyanın az olmasından da şikayətlənirlər. Bundan başqa onlara avqustun 1-dən etibarən binanın elektrik, qaz və su təchizatının kəsiləcəyi barədə xəbərdarlıq edilib. Qeyd edək ki, sözgedən bina 1890-cı ildə tikilib, 5 korpusdan ibarətdir. Burada 50-dən çox ailə məskunlaşıb ki, onların da yarısı məcburi köçkünlərdir. Bakıda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Ziya Bünyadov və Atatürk prospektlərinin kəsişməsində Toyota Land Cruiser markalı avtomobil yolu keçmək istəyən qadını vurub. Hadisə nəticəsində qadın yerindəcə dünyasını dəyişib. Sürücünün sükan arxasında mobil telefona başı qarışdığı ehtimal olunur. Faktla bağlı araşdırma aparılır. Kürdəxana çimərliyində boğulan 4 nəfərin meydi sudan çıxarılıb. Hadisə Kürdəxana çimərliyində nəzarətsiz ərazidə qeydə alınıb. Məlumata görə batanlar Balababa, Murad, Kəmran və Əli adlı 4 dost olublar. Faktla bağlı araşdırma aparılır.